Sosyal şəbəkələrdə yayılan görüntüləri biz də yerində araşdırmaq üçün Qobustan rayonuna gəlmişik. Xilmilli istiqamətində hərəkət etdikdən sonra isə yol sağa belə deyək, ayrılır. Hazırda biz də bu istiqamətdə getməyə çalışırıq. Piyada gedəcəyik. Gedəcəyimiz yer tam aşağıdadır. Bax, burada mən. Bəli, nəhayət ki, söz gedən deşik birinə gəlib çatdıq. Hər il bura çox adamlar gəlir, daşı çindən keçir, günahları yığılır. Əgər günahları olan burdan keç, günahları olan burdan keçmir. Çünki bu daşları alır, onu qoymur keçməyə. Elə əmlər var ki, elə xalalar var ki, keçilmirlər. Bura bir müddət əvvəl sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olan Deşikli Daş Piri adlanan ərazidir. Düzün ortasında məbədə oxşar tikilidə bizi gələn qonaqlara bələdçilik edən və el arasında mücövürçü adlandırılan nənə qarşıladı. 30 ildir bura qulluq eləyirik. Bura da ağır xəstələr gəlir, diskinən, qorxan, sığırqa keçidən, evladı olmayan. Gəlir burada ziyarət eləyir, inanmış adamlar gəlir ziyarət eləyir, qurban götürür, evlad olmayan evlad olur, sudurqasından çəkilir, sudurqası gedir, qorxan özünə gəlir, gəlir qurbanı kəsirlər. Bir gün Pir Abdülkərimə bir nəvəm xəstələnmişdi. 3 gün nə qayırdıq, həkim apardıq, uyanmadı. Sabah-sabah tezdən götürdük apardıq Pir Abdülkərimə. Doğrudan o Pir Abdülkərimin canı için çatan kimi uşaq oyandı. Oyandı dedi ki, azmışam. İnan. Bax, elə ağır öyliyadı. Allah rəhmət edir. İnanır. İnanırıq 1000%. Görürsünüz, buradan çıxmağa çalışırlar. Bu da mümkünsüzdür. Mənim boyumda, mənim cüssəmdə bir insanın buradan keçməsi qeyri-mümkündür. Amma mən keçə bilmədimsə, inanca görə, tilsim və günahlarım üzərimdə qaldı. Mən keçə bilmədim, onda mənim günahım var. Yox, elətdə. Böyük adamlar nətər keçir o balaca yerdə? Yol verən. Əgər günahkar döksə o adam bala, o pirin göl varsa keçəcək. İnan. Elə inanırsınız. Elə inanırıq. İnanırıq, inan. Deyilənə görə yerli sakinlərin övliyə hesab etdikləri Pir Əbdülkərim burada dəfn olunub. Bura inancı olan insanlar isə fərqli rəvayətlər nəql edirlər. Bura Pir Əbdülkərimdir. Pir Əbdülkərim Mir Həşimoğlu. 4-cü əsrin içindədir və buradadır, qeyb olub. Bunların bir qardaşı Azqabıldadır. Azqabılda bir qardaşı. Bir qohumu da bunların Muduluda Ağacabad kişidir. Ağacabad kişidir. İndi onların bunların ağrıbəsi də bir şeydə orada, dəstə oradadır. Bu indi bu evladı olmayıb. Bu cavan qeyb olub burada. Bunlar da əsli Xilədə yaşayıblar. Xilədir bunlar. Gəlib xilədə yaşayıblar, elə burada, buraya bax, yerlər də bilinir. Bax, o deyil, daşdır, bura düzdə onların məskənlər olub. Hə, burada ölüb elə, burada da bastırıblar. Hər yerdən gəlir, Bakıdan gəlir, Sumqayıtdan, Azqabıldan, Əlbayramdan, Sabirabaddan, Şamaxıdan gəlirlər, hər yerdən gəlirlər. Hazırda biz ziyarətgahın içərisindəyik. Rəsmi adı Pir Əbdülkərim adlanır. Məhz bu qəbir də ona məxsusdur. Bura ziyarətə gələn insanlar 3 dövrə vurur. Onlar şəfa tapmaq üçün gördüyünüz bu sudan içirlər. Bundan əlavə ağrısız olan yerlərə bu daşlar vasitəsilə əl çəkilir. Məhz onlar şəfa tapdığına inanırlar. Təəssüflər olsun ki, dindən uzaq, xurafat olan bu cür inanc günümüzə qədər insanlar tərəfindən hələ də qorunur. Ziyarətə gələnlər Pirə nəzir niyaz da qoyurlar. Yığılan pullar isə bura nəzarət edən şəxslərə qalır. Gələnlər qardaş qurban kəsir. Bir qol ət qoyur Pir üstünə. Gör Pir Əbdülkərim qəbul edib bu qurbanı. Bir qol qoyurlar, dualayırıq, götürürük. İndi hər hansı qulpundan çıxan 1 manat, 2 manat kimi nə qulpundan çıxır, Allah qəbul eləsin deyirik. Dualayıb götürür. O pul da sizə qalır. Hə, də o pul da indi bizə qalır. Deyir, bax, bu uçub dağılmışdı. Bax, buraları təzə tikmişik. Bəli. Uçub dağılmışdı. Təmirinə istifadə edirik. Təmirinə istifadə edirik. 50 qəpik qoyur, 30 qəpik qoyur. Heç nəzirin azı çoxu yoxdur. Ona demək olmaz səmir belə. Manat qoyan var, 2 manat qoyan var. Mövzu ilə bağlı sakinlərin də fikrini öyrənməyə çalışdıq.
Mən ancaq Allaha inanıram. Allahdan oyna yoxdur. Hamısı yalan söhbətdir. Onlar bir dini figur kimi inanırammı? Xeyr. Onların hətta adları belə belə gülünc olur. Zəncir piri, nal piri, deşik piri, çox belə qəribə şeylərdir. Məntiqsiz bir işdir. Yəni dəlikdən keçən məndə çox adamlar neynəsin? Hamısı günahkardırlar bunlar və cəhənnəmə gələcəklər. Onlardan gedib nəsə istəmək məncə cahillikdir. Xurafatdır. Əvvəldən inancımız var da, bəli, dədədən, babadan, ulu babadan inancımız var, indi də inanırıq. Hamısı kimisə düzəltdiyi oyunlardır. Məsələn, deyirdilər ki, kim oradan keçsə, onun günahı gedir və yaxud uşaq olmayan buradan keçsə, bu istər-istəməz yoğun adam oradan keçməyəcək, biraz nazik adam keçəcək də. Bəs görəsən, din xadimləri bu inancılara necə yanaşırlar? Böyük məsafələr qət edib, dağdan daşdan mədət ummaq nə dərəcədə düzdür? İnsanlar var ki, bir çox problemlərini çözmək üçün, belə deyil, həkimlərin deyil, hakimlərin deyil, bir elm ərbabının deyil, tam tərsinə daha qısa, daha konkret yollara başvururlar. Dinimizcə bu yanlışdır. Ümumiyyətlə, ifadə elədiyimiz kimi, böyük alimlərin qəbrini ziyarət etmək bir mənəvi borc, ancaq o zatlardan bir şey istəmək isə İslama xilafdır. Nizami Gəncəvi kimi bir zatın qəbrini ziyarət etmək, millət üçün önəmli bir düstur olardı. Ancaq ziyarət olunacaq insanın qəbrindən pul qazanılacaqsa, o bir sektor halına gətiriləcəksə, təbii ki, bu yanlışdır. İşin daha fərqli bir tərəfi ondan ibarətdir ki, bəzi insanlar isə bu yerlərə gedərək son ümid qapılarını istifadə etməyə çalışırlar. Məsələn, biri ana ola bilmir, o pirlərin qapısını döyməyə başlayır. O qapı, bu qapı, yanlış qapıları döyə-döyə, yanlış yerlərdən imdad diləyə-diləyə bu insanlar ömürlərinin sonuna qədər böyük bir kabusla qarşılaşırlar. Dünyanın müxtəlif yerlərində bu cür inanclar mövcuddur. Əsrlərlə insanlar belə yerlərə pənah aparıblar. Bu, dini dəyərlərə zidd hesab olunsa belə.